Peyğəmbərlər şəfaət edə bilərmi? Quran-Kərim bildiyimə görə mələklər Allahın izni ilə şəfaət edə bilər. Ümumiyyətlə, şəfaət deyilən bir anlayış müşriklərin özlərinin iddia elədikləri bir anlayış idi. Yəni, onlar qeyd edirdilər ki, biz Allahın qızları vasitəsilə xilas olacağıq. Sonra digər Mədinə dövrünə gedəndə də başqa dini mənsubları qeyd edirdilər ki, biz də az bir müddət günahlarımıza görə cəhnnəmdə qalıb çıxacağıq. Belə bir anlayışlar var idi. Sonra bəzi müsəlmanlar da bəli, mələklərin şəfaət elədiklərini deyirlər. Bunun özü də tamamilə yanlış olduğuna inanıram. Çünki müşriklərin dedikləri sözlərlə eynidir. Peyğəmbərlər təsəvvür edin, şəfaət o deməkdir ki, Allah bir insanı cəhnnəmə atır, Peyğəmbər isə onu cəhnnəmdən çıxarır və cənnətə aparır. Burada belə bir sual ortaya çıxmırmı ki, sanki Peyğəmbər Allahdan daha mərhəmətlidir. Ona görə bu, yanlış bir məsələdir. Bu cür videoların davamı üçün İrşad Mirmin kanalıma abunə olmağı unutmayın.